Azər Sun Sənaye Parkında yanğın başlayıb. Fövqadə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə, Sumqayıt şəhərinin Hacı Zeynalabdin qəsəbəsində Azər Sun Sənaye Parkının ərazisində yanğın olması barədə məlumat daxil olub. Məlumatla əlaqədar Fövqadə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri çağırış üzrə əraziyə cəlb olunub. Təbibdən dərhal hadisə yerinə təcili və təxirəsalmaz tibbi yardım stansiyasının briqadalarının cəlb olunduğu bildirilib. Hazırda yanğının söndürülməsi istiqamətində operativ və təxirəsalmaz tədbirlər həyata keçirilir.